Sen yeterliysin. Sen kalkar. Sen yeterliysin. Sen ne var diyorsun? Kanalımıza müraciət edən Rəfiqə Rızayevə və ailəsi bildirirlər ki, 35 ildir ki, Sabunçu rayon Sabunçu qəsəbəsində yaşayırlar. Onların sözlərinə görə Bakı Şəhər Baş Polis İdarəsində çalışan İlçin Hüseyni adlı şəxsi arxalanan Ədalət Şirinov adlı vətəndaş və ailəsi onların yaşadığı ərazidən şəxslərinə torpaq sahəsi verməli olduqlarını bildiriblər. Vətəndaşlar iddia edirlər ki, sözü gedən şəxslər daha öncələr yan qonşununda zorakılıqla həyatyanı sahəsinə yiyələniblər. Vətəndaşların iddiasına əsasən qarşı tərəfin mövqeyini öyrənmək üçün ittiham edilən ailə fərdlərinə müsahibə almağa çalışdıq. Həmin şəxslər kanalımıza müsahibə verərkən ailələr arasında mübahisələr başladı və mübahisə əlbəyaxa davaya çevrildi. Hadisədən sonra əraziyə 12-ci polis bölməsinin əməkdaşları gəlib. Təfərrüatlar video reportajda. Canlı gedir. Sen evi tikəndə bilmədin yolun hardandır? Sen evi tikəndə bilmədin yolun hardandır? Ayağıma çıkmışam. Yaxşı. Sənin həyatın yox sənə bu. Görə bəydə Allah'ın belə bilirim. Sen evi tikəndə bilmədin evin senin yolun hardandır? Yolun o dədənin qapısındandır. Materialı hardan getirirsen senin yerin oradandır. Ged oradan da işte. Dədənin qapısından aparsan materialı yolun da oradandır. Sana bana hem döyə deyir, almışam, döyə yol alacağım. Haramlıqla oturum, haramlıqla. El o başı saxlamasın. Sen ne örgənmişəm, anağla örgənmişəm. Adam tələməyinə bak, arvadı çəliyir. Gel şikayete. Gel. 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 Yo yo. Xatırlayacağım ki, hal-hazırda yenidən hər iki tərəf Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verib, hal-hazırda əraziyə polisin gəlməyini gözləyirəm. Bir də xatırlatmaq istəyirəm ki, yol üstündə burada münaqişə yaranıb. Aşağıda gördüyünüz xanımlar iddia edirlər ki, burada yaşayan yuxarı tərəfdə yaşayan şəxslərdən yeznələri adlandırdıq şəxs burada xanımlar haqqında qarayaxma kampaniyası aparır. Burada isə qarşı tərəf öz iddiasında bildirir ki, elə bir şey yoxdur. Bunlar bizlə problem yaşayırlar. Əbürüşük, səni saxladım ki, mənim balalarıma gəlim çıxdı. Əbürüşük, açıqotka. Deyir, bunlar geçsin, bu əməliyyatlar tutarsın, bu geçişatlar bitsin, bura mənim olacaq. Əlini də belə eləyir ki, bax, bura mənim olacaq. Deyirəm, nətər sənim olacaq? Deyirəm, minli mənim olacaq. Görün, nətər olacaq? Hökumət yoxdur mu? Bunun qarşısını alır. Daha mənim balalarımın gündə qanı tökülür. Gör, çəkilsin yanında məni yıxdılar oraya. Uşağım əyəqin laxta qaldı, gəlin qıçası başı yarıldı, kırıldı. Qardaş, deyir ki, biz heç kimdən qorxmuruq. Nə hökumətdən qorxuruq, nə qanundan qorxuruq. Biz heç kimdən deyir, qorxmuruq, deyir, mənim olacaq. Bağlansa da, nə üzünə olur olsun, səni öldürüb buradan yol alacaq. Mən xaric deyirəm, ölkə başçı olursam. Elə şeyim olar, hə?
Mehriban xanımla, Vilayət Eyvazovla, Kamran Əliyevla. Yəni bu bizim bu işə sorğu. Körpə balalarımın hamısı qanbağır olub, evdə yatmırlar. Qonşularda yatışır, qonşularda. Qonşularda yatışır hamısı. Cinayət bir yerə bir saqqalı var, bir saqqalı şey var. Deyir, mənim deyir, dəlxanadan deyir, dəlli kağızım var deyir. Hamınızı deyir, qırarım qanım batar. Oğlu var, kürəkəni var, bir yekə pəs şeydir. Onu xahiş edirəm, onu üzərə çıxardım. Onunla bunu bu uşağı ölçü götürün. Görün qısası boyuta var mı? Belə gün nə dəfələrlə olacaq? Gecə gündüz. Neçə dəfələrlə olacaq? Mənim deyir, nəvəmin kirvəsi var deyir, elçimiz deyirlər. Qardaşımın ailəsini deyirlər. Qardaşımın ailəsi, qardaşım bu dəqiqə hal-hazırda. Belə şey olar. Gündə mən haradan alayım, mən kimi çağırayım? Neçə müddətdir, bax, bu neçə müddətdir bu hadisə davam edir? Bir ilə yaxındır. Bir ildir də, bax, 12-ci bölməyə neçə dəfə müraciət eləmişsiniz? Bəlkə də 10 dəfə. Müraciətinizə rəsmi cavab nə olur? Heçinə. Getmişik ərzələrimiz ləğv olunur. İtibatı olur. Həkimdən aldığımız... Ekspertiza. Ekspertizadan aldığımız kağızlar yoxa çıxır. Mənim bu uşağın nə günahı var? Bax, gündəliyə işləyən uşaqdır. Balaları damın altında acdır. Burnu sınıb. Nəvəmin... Burnu sınıbdır. Burnu sınıb. Gözünü dağıdır. Bununla da bizi buraya yıxır. Bununla da bizi gənəl çəymirlər. Heç uşağın dalınla getmişəm, çıx deyir mənim əhləmlə. Gər bu məsələ qutarsın, bura gələ mənim. Belə şey olar. Bax, onun balalarını da nə saxlasın? Bax, onun uşaqlarını kim saxlasın? İşdən sonra sən öldürəcəm. Gələdir, gələdir. Məhəmməd, arvadı yıxdı kələdi. Yıxdı kələdi, bax, anı, yoldaşımın dizi. Gəl, gəl, bu qutarsın, deyir, gənə deyir, hakim alırsın. Ha, belə şey mi olar? Nesəncə bölməyən əməkdaşlarsınız? Necə? Nesəncə bölməyən əməkdaşsınız? Siz kimsiniz? Kanal 13 televiziyası, jurnalist əvvə sahibisi, hal-hazırda da canlı yayım gedir. 12-ci polis şöbəsindən əməkdaşlarım. Ümumiyyətlə, məsələyə əlaqədər nə deyə bilərsiniz? Baxın, artıq neçə müddətdir, deyirəm. Bu yerdə çəkiliş apardığımız yerdə hücum elədi. Arvadı yoxdur. Kaçır gizlenirler. Burada yatsın. Bəli, bəli. Kaçır gizlenirler. Ay, şikayet elədim. Mən gələn kimi dalımla bu qulaqdılar Məhəmmədlə Xanım, baxın, o bir məsələ var ki, burada bildirirsiniz ki, o digər xanımlar haqqında qarayaxma kampaniyası aparılır məhəllədə. O kampaniyanı konkret aparan kimdir? Konkret aparan Aytən, ədalətin qızı Aytən. Və bir kişi adı çəkdi. Bir də Ceyhun, bu onun yoldaşı Ceyhun. Mənim yoldaş gəlimə, arvadına deyir ki, denir, belə deyir, belə deyir, belə deyir. Mənə deyir, nə qaracaq, dillənəni deyir, qolunu göstərir. Dillənəni deyir, burnunu, burnunu qıracam deyir. Bu deyir, evi nə təri, tikmişəm döyə-döyə. Elə də deyir, döyə-döyə deyir, alacam. Buradan qutarandan sonra da deyir, o birisinə düşəcək. Yox, bu evin materialını buradan gətirir. Buradan gətirir. İndi deyir ki, İndi bax, bir belə yolu vermişik ki, davanın dərdindən, uşaqlarım cavandı, dalaşmasınlar. İndi kişinin dəşirə qalq deyir, evin dalına çəkdik. Olmaz artıq. Evin dalına çəkdik. Dündə mən adam çağıracaq. Bu kimi kişinin məşğul olsun. Belə şey olmaz. Bunlar kimə güvənir? Hökumət yoxdur mu? Hökumət bir belə uşaqdan ötəri tufan eləyir. Əl bu qırxlı uşaqdan ötəri tufan eləyir. Mənim yekə əsgər gedən balalarımı axşam Məhəmməd mağazına girib uşaq çörəyi yollamışam. Gəlib də 50 çiğinə vurub da deyir, atana deyirəm ki, sizi yerindən siləcəm. Elə qorxub qaçıb, elə qaçıb. Gerinəm, haradan tapmışıq, qonşunun önünə, qohumun evinə. Bizi dəfələrlə ölümlə hədəliyirlər. Biz öz evimizə, mənim bir də nə lazım qalıb ki, uşaqlarımı da yığam, bu evi də bunlara verəm də, gedəm hökumətin düz binasının qabağında ki, deyəm ki, burada palatda bu, həm bu burada qışın günündə yaşayırsan. Yaxşı ayağım əzilmədi. Eyb yox, eybini arat onunla. Mənim uşağım Ermənidən torpaq alır. Mənim uşağımın torpağını əlindən alırlar döyə-döyə. 40 günlük, 44 günlük müharibədə mənim uşağım can qoyub. Yəni qarlarda yatır. Ancaq mənim balamın köməyinə çatan yoxdur. Mənim zəif görür. Mənim balalarımı zəif görür. Məni döydülər, mən bəri gələn... Üzr istəyirəm, neçənci bölməyə əməkdaşlarsınız?
Hal-hazırda canlı yayım gedir. Gördüyünüz kimi əziz izləyicilər, neçənci bölmədən gəlirlər? 12. Hal-hazırda Hacıyenə Sabunçu rayonu 12-ci polis bölməsinin əməkdaşları gəldilər və onlar hadisənin baş vermə səbəbi və ümumiyyətlə bu problemlər haqqında qarşı tərəfin mövqeyini öyrənirlər.